Aleykümselam ve rahmetullahi ve berekatuhu. Burada bir sual var. Belədir ki, bəzi elm əhli deyir, Həzrət Hüseyn Yəzidin İslam'a yenilik gətirdiyinə görə, cəmaatının onu seçmədiyi halda zorla hakimiyyətə gəldiyinə görə Yəzidlə Allah uğrunda vuruşub. Hüseyn radiyallahu anhu Allah uğrunda şəhid olub. Yəni sual ondan ibarətdir ki, Hüseyn radiyallahu anhu ölümü şehadet sayılır mı? Cevap odur ki, bəli. Hüseyin radıyallahu anhu məzlum olarak öldürüldü, məzlum olarak qətlə yetirildi ve Hüseyin radıyallahu anhu'nun ölümü İslam baxışından şehadet sayılır. Bu belə olmuştur ki, Muaviye vefat etdikdən sonra Muaviye radıyallahu anhu hökmün başına oğlu Yezid geçir. Yezid de gənc adam idi. Təcrübəsi az idi, təbii ki. Və onun gəlməyinə bir çox insanlar etiraz elədi, bir çox insanlar isə razılıq bildirdi. Osman radiyallahu anhın xilafatı dövründə dünyaya gəlmişdi Yezid. Bu etiraz eləyənlərdən biri Hüseyin radiyallahu anhı idi. Bu hadisəni biləndə İraq əhli, xüsusən də Kufə əhli, Hüseyin radiyallahu anhı yazırlar ki, sən gəl bizə, gəl Kufaya gəl, biz sənə beyət eləyəcəyik, başçımız sən olacaqsan. Və Hüseyin radiyallahu anhu da yola düşür İraka, Kufaya ki, getsin orada, ona beyət olunsun və hakimiyyətə gəlsin. Və bu arada da çıxmaq istəyən vaxtı bir çox sahabələr məsləhət görmədi. Hüseyin radiyallahu anhu'ya ki, çıxsın, getsin, Məkkədə qalmağını tərcih elədilər. Yəni, məsləhət elədilər ki, Məkkədə qal. Abdullah ibn Abbas radiyallahu anhuma Peygamber sallallahu aleyhi ve sellem əmsi oğlu və həmçün Omar ibn Xattabın oğlu Abdullah, həmçün Əbu Səid il-Xudri, Cəbir ibn Abdillah və Abdullah ibn Zübeyr, başqa sahabələr tövsiyə elədilər ki, getmə, xəyanətə uğraya bilərsən. Və Hüseyin radiyallahu anhu fikrindən dönmədi və Kufə tərəfə yola düşdü. Və yola düşərkən də Yəzid, Muaviyyənin oğlu Yəzid Kufəyə, İraka bahçı olaraq Ubeydillah ibn Ziyadı qoyur. Ubeydillah ibn Ziyadın hakimiyyətə gəlməyindən və onun gəlişi ilə Kufə əhli fikrindən dönməyindən Hüseyin radiyallahu anhu çıxdıqdan sonra xəbər olmur. Elə ki, hətta Hüseyin radiyallahu anhu göndərdiyi elçi var, Müslim ibn Uqeyl, onu da öldürür. Öldürürlər Ubeydillah ibn Ziyadın ordusu. Və yolda getdikdən sonra hətta elçisinin belə ölümünü bilmir Hüseyin radiyallahu anhu. İraka çatdıqdan sonra Kərbala şəhərinə çatdıqdan sonra başa düşür ki, artıq onu çağıranlar fikrindən dönüb. Hansılar ki, onu çağırmışdılar, gəl, artıq fikirlərindən dönüblər və burada artıq mühasirəyə alınır Hüseyin radiyallahu anhu. Və Hüseyin radiyallahu anhu da onları tələb edir ki, ya mən buraxın, geri Məkkəyə qayıdım, ya izin verin, mən gedim Yəzidlə görüşüm, ya da izin verin, gedim cihad olan bölgələrdə, sərhəddə orada yaşayayım. Heç birinə icazə vermirlər və döyüş baş verir və Hüseyin radiyallahu anh və onun ailəsindən bəzi nümayəndələr burada zülm olaraq qətlə yetirirlər və şəhadətə nail olurlar. İbn-i Kəsir rahmetullah gətirir bunu bir dəyə o nihayədə. Həmçinin Şeyxül İslam İbn Teymiyyə rahmetullah gətirir ki, Hüseyin radiyallahu anh məzlum olaraq qətlə yetirilir və onun qətli şəhadət sayılır. Biz Əhl-i Sünnə vəl-Cəma olaraq bunu belə etiqad edirik. Hüseyin radiyallahu anh şəhiddir. Allahu alem.